Hər gün ən son xəbərlər haqqında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik. Ramzan Kadirov Ukraynaya könüllülərdən ibarət dəstə göndərib. Grozndan könüllülərin daha bir dəstəsi tam döyüş texnikası ilə Ukraynaya yola düşüb. Bu barədə Çeçenistan rəhbəri Ramzan Kadirov Telegram kanalında məlumat yayıb. Onun sözlərinə görə Çeçenistan parlamentinin sədri Maqamed Davudov və Respublika hökuməti sədrinin müavini Abuzaid Bismuradov könüllülərə vidanətki söyləyib. Onlar qeyd ediblər ki, döyüşçülərin 8 ildir ki, Danbas sakinlərinə qarşı terror törədən quldurlara qorxu salmaqla, Ukraynanın geniş ərazilərində Çeçenistan Respublikasının bayrağını qürurla və yüksəkliklərdə gezdirmək üçün böyük şansı var, kadro vurğulayıb. O, həmçinin bildirib ki, çeçen döyüşçülərin qarşısında Ukraynanı bandırışı baxğınlardan və müxtəlif növ şeytanlardan azad etmək vəzifəsi durur.